Mən Qurbanova Müdafiə İbrahim Xəlil qızı. Mənim 38 yaşında oğlum Əliyev Muradı Tümenin Taboski şəhərində öldürüblər. Akşam mənlə danışıbdır, səhər oğlumun ölümünü eşitmişim. Mənim ürəyimə dağ çəkiblər, belimi büküblər. O mənə oğul deyildi, o mənə sirdaş idi, o mənə hər şey idi. Mənim oğlum Əliyev Murad Abdusalamoğlu 1984-cü ildə Zaqtala rayonunda doğulub. Elə gətirdi ki, mən gənc yaşlarımda ərimdən ayrıldım və ərim bizi qoydu, Tümenin Taboski şəhərinə çıxdı, getdi. 16 il ona əziyyətlə baxdım. Atası gəldi, əlimdən aldı, apardı o şəhərdə oxumaq adıyla, amma heç nə oxutmadı. Tüfeyli həyat verdi o uşağa. 16 ildən sonra onun qara günləri başladı. 12 il türmə yatdı. 19 yaşından türməyə düşdü. 32 yaşında türmədən çıxdı. Orada qız var idi istədiyi. Dedi, onu evlənib götürüb gələcəm bura. İrina Dimitriyevna. O qızla evləndi. Bir ildən də bunların bir qız uşağı dünyaya gəldi, Leyla adında. 2022-ci ilin dekabr ayının 16-sı. Axşam o mənə 2 dəfə zəng elədi, mənimlə danışdı. 17-si axşam saat 5 radələri idi. Qızıma zəng gəldi. Qızıma zəng gələndə, dedi, Murad deyib sözünü eşitəndə, dedim, nə olub Murada? Murad ölübdü, morqa qoyulubdu. Ölüm səbəbini dedilər ki, güya morfa vurubdu oğlum. Amma ki, o morfa vurmurdu, o heç nə eləmirdi. Hər şey nə çabuk, nə kolay dağıldı sonunda. Nədən olmur, nə kaldı? Atamı da 16 dekabrda itirmişəm, oğlumu da 16 dekabrda itirmişəm. Belim bükülübdür, mənim qara günlərim başlayıbdır. Mən bugünkü gündə indi istəyirəm ki, oğlumun balasını oradan gətirim Azərbaycana. Oğlumun iyini onun balasından alım. İstəyirəm bircə dəfə də olsa anası da üzə çıxsın və Leylamı gətirim atasının qəbirini görsün. Qoy bilsin ki, atası daha həyatda yoxdur. Yalvarıram, İrina, nə olar Leylanı mənə göndər.